İranın Zəngəzur dəhlizi ilə bağlı narazılığı yeni deyil. Biz hatırlayırıq ki, hətta 20-ci il hadisələrindən sonra hər zaman sanki bu Zəngəzurun üzərində İran əsdi, əsməyə başladı, bir formada narazılığını ifadə elədi. Amma onu deyim ki, 30 il ərzində Azərbaycan əraziləri, Azərbaycan-İran sərhəddi də işğal altındaydı. O məntiqlə o da İranın qırmızı xətti olmalı idi, amma olmadı. Amma biz artıq sərhədlərimizi bərpa edəndən sonra İranın bu əndişəsi başladı və maraqlıdır, həmişə bir xətt keçib İranın təbliğatında. Onlar deyirlər ki, biz şimal sərhədlərimizi itirmək istəmirik, hətta bu son vaxtlar dedilər ki, 15 ölkə 14-də yenəcəkdir, bir dövlət itirəcəyin, ki, Zəngəzur dəhlizi açılacaqsa bunlar Ermənistandan sərhədi itirirlər və s. Mən əvvəl onu qeyd edeyim ki, bu fikir özü yanlışdır. Çünki Zəngəzur dəhlizinin açılması, oradan dəmir yolunun, quru yolun keçməsi İran-Ermənistan sərhədlərini aradan qaldırmır. Və yaxud da o yol, onların o hansı ki deyilir ki, biz Ermənistan ərazisindən göy Avropaya çıxmaq və s. imkanları itə bilər, o imkanlardan itmir. Çünki orada yol qovşaqları düzəldilir. Bu qoşaqlarla çox rahat həm şərq-qərb, həm şimal dəniz yolları işləyir. Yəni bu deyirlər ki, ərazi bütövlüyümüzə hər hansı bir xələl gələ bilər. Belə olan halda Tehran lazımi cavabları verəcək, özünü müdafiə eləyəcək. Çox maraqlıdır ki, nəyi nəzərdə tutur xüsusilə də İbrahim Əzli bunu deyərkən? Elə onu qeyd eləmək istəyirəm ki, yəni bu dəhlizin açılması İranın ərazi bütövlüyünə xələl gətirir, nə də İran-Ermənistan sərhədlərinə bir problem yaratmır. O sərhəd də yerində qalır, hansı ki, bugün Rusiya qoşunları o sərhəddə nəzarət edir. Eyni zamanda İrandan Ermənistana bir yol gedəcəksə, getsin Allah xətrinə. Zaten Avropaya çıxmaq istəyirsə, İranın alternativ yolu da var. Mən onları yadlarına salım ki, onlar Azərbaycan üzərindən də Gürcüstana, oradan Qaradəniz vasitəsilə Avropaya çıxa bilərlər. Yəni, narahat olmasınlar. İndi Ermənistanın orada reliefi çox sərtdir. Hətta o yolun çəkilməsi üçün bir neçə milyard pul lazımdır. O pul da verən yoxdur. Yəni, onlar narahat olmasınlar. Azərbaycan üzərindən rahat çıxa bilərlər Qaradənizə, Gürcüstan vasitəsilə və Avropa ilə gedib nə ticarətləri var, eləsinlər. Baxmayaraq ki, kifayət qədər xeyli sanksiyaları var, filanları var. İndi hələ nə alırlar, nəyə satırlar. Əlbəttə, onun bir hissəsi də yəqin ki, legal deyil. Görünür, bu Ermənistan üzərindən qeyri-legal alış-verişə çox öyrəşiblər. Bəli, orada narkotika biznesi, başqa bizneslər olubdur. İndi görünür, bu orta yol işləyəndə o yola bir nəzarət yaranır. Yəni, müşahidə altına düşür, artıq bir beynəlxalq ictimaiyyət görə bilər. Yəqin ki, əndişənin biri də budur. Oradan o qara yolların keçməsi, qara ticarətlərin aparılması çətinləşir. Məncə, o da İranın əlbəttə sorunudur, amma bəlkə də artıq dünya dəyişir, zaman dəyişir. Özlər də deyilir ki, 21-ci əsrdir. Bəlkə də bu narkotik azad ticarətini dayandırmaq lazımdır. Olanları da legal eləmək lazımdır. Böyük gəlirlər gətirən bir məsələdir İran üçün. Bunu da uzun illər ərzində bunu Qarabağ üzərindən də həyata keçirməyə çalışıblar. Doğrudur, amma hər halda insanlığı zəhərləmək, Avropa məkanına onu Ermənistan üzərindən aparmaq, Ermənistanı da bu ticarəti ortaq eləmək, bütün bunlar hamısı həm də beynəlxalq hüquqa ziddir, beynəlxalq cinayətdir. Ona görə mən qonşularımıza tövsiyə edərdim ki, bunu etməsinlər. Qayıdaq məsələyə ki, bəs İranın əndişəsi, başqa hansı əndişələri var? Açığı bu yolun açılması İran üzərindən gedən yolları biraz ertələyir. O yolların əhəmiyyəti azalır. Biz bilirik ki, bugün Türkiyə ilə Türkistan arasında ticarət yolları, ümumiyyətlə digər ticarət yolları. Azərbaycan özü də alternativ təklif etmişdi İran üzərindən. Bəli, bu İran üzərindən gedən yolların ola bilsin əhəmiyyətinin azalması İranı narahat edir. Çünki oradan onlar müəyyən gəlirlər əldə edirlər. Amma orta yol miqyasına görə o qədər böyükdür ki, İran belə xırım-xırda məsələlərlə bunu qarşısını ala bilməyəcək. Yəni, bu yol haradasa 36 milyon ton bir yükü üzərindən keçirə biləcək bir logistika imkanıdır. Və həm də bunun arxasında kifayət qədər böyük güclər var. Bu da məsələnin başqa bir tərəfi. Və nəhayət, bu qırmızı xətt məsələsində, açıq mən bu son açıqlamalarda bir ziddiyyət də gördüm. Yəni, onlar bir yandan deyirlər, bu qırmızı xəttdir, bu açılmamalıdır, bu xəyaldır, ilğımdır. Amma başqa tərəfdən də üçüncü şirkətlərin iştirakına etiraz edirlər. Deyirlər, bu yola Ermənistan nəzarət etsin. Yəni, əslində, deməli, bunlar həm də barışıblar. Artıq anlayırlar ki, bunlar onun qarşısını ala bilməyəcəklər. Yəni, açıqlamaların özündə bir ziddiyyət var. Bir yandan bunun mümkünsüzlüyünü danışırlar. Digər tərəfdən də bu açılacaq, amma heç olmasa buna Ermənistan nəzarət etsin deyirlər. Bax, bu məsələlər var.